Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba ölkənin şərqində gərginləşmiş vəziyyətə münasibət bildirib. Bu barədə diplomat Fransanın Liberation qəzetinə müsahibə verib. O, Ukrayna tərəfinin Donbas ərazisinə hansı şərtlərdə atəş açmağa hazır olacağını açıqlayıb. Yalnız əskərlərimiz üçün bir təhlükə olduğu və ya onlara hücum edildiyi təqdirdə atəş açacağıq, deyə o bildirib. Eyni zamanda onun sözlərinə görə Kiyev bu məsələni diplomatik və siyasi yollarla həll etməyə çalışmağa sadiqdir. Nazir həmçinin əlavə edib ki, Ukrayna səlahiyyətliləri bölgədə dekabr ayına qədər yaxşı işləyən atəşkəsin qəbul olunmasından məmnundular. Sonra Moskvada nəsə dəyişdi, deyə o əlavə edib. Bu arada Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyi Rusiyanın Ukraynanın cənub-şərq sərhəddində və Krımda hərbi qüvvələrin cəmlənməsi ilə bağlı niyyətini izah etməyə çağırıb. APA-nın xəbərinə görə bu barədə Pentagonun mətbuat katibi John Kirby brifinqdə bildirib. O, Rusiyanın niyyətlərini gizlədərək və bölgədəki gərginliyi alovlandıraraq ənənəvi şəkildə hərbi təlimlər keçirdiyini elan etmədiyini qeyd edib. Rusiyanın sərhəd boyu bu qüvvələrlə nə etdiyinə dair niyyətlərini daha aydın göstərməyə çağırırıq. Vacib olan sərhəd boyunca gərginliyi azaltmaqdır. Bütün tərəflərin Ukrayna ilə Rusiyanın dəstəklədiyi separatçılar arasında münaqişəyə dair 2014-2015-ci il tarixli Minsk razılaşmalarına riayət etməsi lazımdır. Rusiya qüvvələrinin Ukrayna ilə sərhəd boyunca Krımda, xüsusən daha çox cənub-şərqə doğru yerləşdirilməsini görürük. Biz bu prosesi çox yaxından izləyirik, deyə Pentagon sözçüsü vurğulayıb.